Bura Bilasvardır. Bura Bilasvar rayon Heydər Əliyev prospektidir. Buyurun baxın. Göyə sovrulan pullar silsiləsindən. Çox qəribədir. Həqiqətən də güvə sorulmuş pullardır. Yenə də Bilasvar rayon icra hakiminin keçmiş başçısı Xanlar Quliyev bu işlərdə iştirak edib və DTX qarşısında deməli az təminatlı ailələrin pulu necə yediyin etiraf edir. Bax, bu onun əməlləridir. Buyurun, baxın. Bax, bu onların əməlləridir. Yenə də öz amplasındadır. Yenə də Bilasvarla İncra Hakimiyyətində şöbə müdür işləyir. Baxın, zibilliyə baxın. Hər tərəf zibillik. Heydər Əliyev prospekti. Heç olmasa bu adlar utanın. Sizə miras qoyduğu, bizlərə miras qoyduğu bu hökuməti niyə siz xələl gətirirsiniz bu hökumətin adına? Təbii dairəri məmurların mənfər hərəkətlərini hökumətlə də birləşdirmək olmaz. Kifayət qədər bizim deməli savadlı, öz işin bilən, nətər deyim, qanunlara hörmətlə yanaşan, insanlara öz hörmətlə yanaşan istedadlı məmurlarımız da kifayət qədərdir. Amma belə insanların yenə də torpaq satır, bu yaxınlarda 35 hektar torpaq satıb yenə də öz işində, öz əməlindədir. Deməli, Bilasvarda köhnə hamam, köhnə tasdır. Bura Bilasvardır. Buyurun, baxın. Bu biyabırçılıqdır. Nə təmir olunur, nə baxılır, nə zibillər yığışdırır. Gördüyünüz kimi, bura Heydər Əliyev prospekti, bura Bilasvardır.